Ne diyorsun ata? Yaman yorgun görsensin, bir şey olmayıp ki. Neyse böyle tecrübelenirsen ha. Olar bir defa da ben senin keyfini soruşum. Bir defa da maraklanım. Ne diyorsun, ne var ne yok. Her ömür boyu sen benim derdimi çekmişsin. Eziyetimi çekmişsin. Kurban olurum sana. Yaxşı yaxşı bilirim de. Anam hemşe deyirdi ki uşaqlar böylere kurban olmaz. Günahdır. Eybi yok hata. Allah bunu günaha yazmasın benim için. Uşaq vaxtı senden soruştum ki beni ne kadar istiyorsan. Deyirdin ki ata olarsan bilersin. Bu yakınlarda da mene dedin ki oğlum sen mene maşın aldın. Ben sana maşın almalıydım. Sen mene maşın aldın. Ben borcum da atam. Ben senin imkanı olsa sen mene maşın almazdın. Bilirim ata, indi bilirim. Bilirim ki beni boya başa çatdırmak için neler çekmişsin. Ben o 3 il 4 ay əskəriydi olduğum indi de yadımdadır. Sen bir de ana ne əziyyətlər çektiniz. O fikirden saçlarımız dağardı. Bilirim ki kışta yorgan, yayda çətir olmuşsan beni. Bilirim ki özün yemeyip beni yedirtmişsin. Bu haqdır atam. Üstümde haqqım var. Gözlerin mülayim baxardı mənə. Ağıllı olay bala deyirdin sən. Sertliyin de vardı. İndi anlayıram ki o sertliyin məni koymayıp ki həmin acızığımdan keçim. Mənə adam eləyən sertliyin. Bu haqdadır, haqdır. Üstümde haqqım var sənim. Sən imişə fikir verirdim, məndən gizlin keçirdin o biri otağa və özün üçün dua eləyirdin. Həmişə deyirdin ki, ay Allah, mən balamı saxla. Ay axan çaylar, ay əsən küləklər, ay yağan yağışlar, ay yaşıl yarpaqlar, mənim balımdan müğayyət ol. Hara geçsem de, neyle məşğul olsam da, ne olur olsun, yanına gelirdim. Yaxşı günde sənə bir telefon zengi bəs ederdi. Həmişə deyirdin, ay bol, heç olmasa həftədə bir dəfə zəng elə, bir gör, neyinirik biz, neyinəmirik. Bizə səndən heç nə lazım deyil, bir dəfə zəng elə. Anan da yaman darıxıb sənin üçün, deyir, bu oğul niyə zəng eləmir? Pis günlərdə də qucaqlayardın məni, başımı qoyardım sinəmin üstünə. Böyüklüyün ondadır ki, həmin an məni rədd etməmsin. Övladımdır, kömək etməliyəm demisən. Qazandığım uğurlar, qurduğum ailə, tikdiyim ev, əldə etdiyim nə varsa, anamın xeyir duası və sənin zəhmətin rəyidir. Üstümdə haqqım var. Haqqını da halal eləm.